Almaz xanım, qarşı tərəfi qınamaq və günahlandırmaq niyə bu qədər asandır? Bilirsinizmi, əslində heç bir insan qarşı tərəfi tam xarakterizə edə bilməz. İnsan danışanda, qarşı tərəf haqqında nəsə bir fikir söyləyəndə əslində o qarşı tərəfi deyil, özünü analiz edir. Biz qarşıdakı insanın beynindən nə keçdiyini ömründə bilə bilmərik. Biz qarşımızdakı insanların hərəkətlərini görürük, öz düşüncə tərzimizə uyğun yozuruq və ona inanırıq. Və bizim qarşı insan haqqında dediyimiz hər bir söz əslində bizim özümüzü simvolizə edir. Əgər bir insan qarşıdakı insanı tənqid edirsə, irad tutursa və yaxud da qınayırsa, bu o deməkdir ki, insan əslində öz beynində olduqlarını, özünün daxilində yerləşdiklərini, öz düşüncələrini, özünə olan münasibətini təqdim edir. Çünki hər bir insan öz baxış bucağı var və öz baxış bucağından baxaraq ilk növbədə özünü görür və qarşıdakı insana baxanda məhz özündə çatışmayan, özündə bəyənmədiyi və yaxud da ki, qınadığı, tənqid etdiyi, irad tutduğu şeylər qarşıdakı insanda görür. Artıq içində yaşadıqlarını görür və onu real şəkildə dilə gətirir. Yəni insanın qarşı insan haqqında danışdığı əslində onun öz haqqında dedikləridir.